Bakının merini tanıyırsınız da hamınız. Eldar Əzizov. Çox həyasız adamdır. Büdcəni talan eləməyi azmış kimi bu bayram günündə gedib metroların qabağında bir ağ avaşnoy açıb, ora qoz fındıq bıraxıb ki, oradan da pul tutsun. Şakaya pul lazımdır. Eldar Əzizov mülkləri belə deyim də alır, maşınlar alır, evladları şellənir bu xalqın hesabına. Eldar Əzizov dedi ki, bu hələ azdır, gedim biraz da metroların qabağında dilənim, oradan da biraz pul yığım. Ayıb diyor, sən artıq belə deyim də yaşlı bir insansan, özünüzə hörmət edin, pəstirin, bu qədər xalqın pullarını yediniz, taladınız. İnsanlara bir şərait yaradığında İlham Əliyev başa düşürük, yoxdur, ölüb İlham Əliyev, Allah rəhmət eləsin. Ya Fatih. Düzdür, ona hərçənd rəhmət düşmür, amma yenə də. Amma Eldar Əzizov bugünləri İlham Əliyevə paçını önlü bilin adamdır və belə deyək də İlham Əliyev də buna dabro verib ki, hanım ki, toçqaları qoy, fındıqdan, qozdan sat, gətirib belə deyək də Heydər Əliyev fonduna da köçürdərsən ianələrindən. Görün, siz nə qədər az hakimiyyətsiniz ki, insanların hər bir yerdən əllərini vurursunuz. Baxın, Lənkəranda İranla sərhəd bağlı. Yəni, talış zonası gedirdi İrana. Neyin ki, talış, elə bütün Azərbaycanlılar gedirdi İrana, orada ərzaq edib gəlirdilər. Qazax, Tovuz, Gürcüstanla sərhədlər bağlı. Canım sizə desin, Quba, Qusar, deməli, Rusiya ilə sərhədlər bağlı. Hər tərəfdən bunlar sərhədləri bağlayıblar və insanlar günləri ölkədən belə deyim də çıxa bilmirlər. Hardansa ucuz ərzaq ala bilmirlər, işləyə bilmirlər. Amma İlham Əliyev, məmurlar xam bəy kimi dolanırlar. Nə üçün də dolanmasınlar? Çünki qardaş, bu Bakının meri öz obyektlərini açıb işlədir. Buna heç kim demir ki, nə üçün bu hərəkət edirsən? Və salam, dünya bunlarındır. Allah gözünüzü doydursun, ha? Allah gözünüzü doydursun. Çünki siz həqiqətən də ac gəlmişsiniz bu dünyaya, ac da gedəcəksiniz. Sizin qarnınız, nə də gözünüz heç vaxt doymayacaq. Vay, o kasıbın halına. Kasıb isə, ona görə kasıbdır ki, belə deyək də, öz həyatına biganədir. Yaşayışına biganədir. İstəmir haqları bərpa olunsun. Yoxsa Azərbaycan xalqı 15 dəfə ən azı inqilab eləyib, bu ilhamı çoxdan taxtından salmışdı aşağı. Həyif ki, o cəsarət də bizdə yoxdur. Niyə bunu deyirəm? Ona görə ki, bu xalq qalxmayacaq ayağa. Niyə qalxmayacaq? Çünki qorxurlar. İlham Əliyev gözlərinin odunu alıb. İstər Azərbaycanda, istər də Avropada. Avropada da İlham Əliyevdən qorxurlar, Azərbaycanda da. Dünyanın harasına gedir bir Azərbaycanlı bu hakimiyyət haqqında danışmağa qorxur. Hamısına şamil olunmur, amma qorxanlara şamil olunur. Sizinlə mən Orxan Ağayev, Hüseyin TV.